Ədalət müəllim, bəzi ekspertlər İranın bu vəziyyətdən yalnız müharibə edərək çıxa biləcəyini də iddia edirlər. Amma bu müharibə isə Ərəbistan və Azərbaycan adı çəkilir ki, Azərbaycanla da edə bilər, Ərəbistanla da edə bilər. Yəni Səudi Ərəbistanı ilə. İranın indiki vəziyyətində müharibəyə başlaması gülləni öz əli ilə öz ayağına vurması demək olardı. Birincisi ona görə ki, daxildə İranda baş verən proseslərdə yalnız türklər və yaxud azərbaycanlılar iştirak eləmir ki, hazırda prosesdə İqbal bəyin dediyi kimi bütün İranın ərazisini əhatə edir və müxtəlif dini konfensiyalar, etnik qruplar, digər millətlər hamısı əyaqlanıblar. Sosial problemlər tək azərbaycanlılara aid deyil ki, o eyni dərəcədə farslara da aiddir. Və yaxud da digər bəlucilara da aiddir və yaxud da türkmənlərə də aiddir. Ona görə də bu məsələlər düşünmürəm ki, İran indiki vəziyyətinə müharibə eləsin. Xüsusilə də bütün dünyanın Rusiya işğalına qarşı Ukraynada birləşdiyi bir vaxtda dünyada az sayılı ölkələrdən biri Ermənistan idi, biri də ki, İrandır ki, həm Rusiyaya dəstək verir, Ermənistanda isə dəstək daha çox separatçı rejimlərədir. Bunun da səbəbi bəllidir. İndi sual olunur, İran ABŞ-dan səslənən bir bəyanat var ortada. ABŞ bu məsələdə Azərbaycanın müttəfiqlərin yanında olduğuna dair rəsmi səviyyədə açıqlama verir. Bundan əlavə Netanyahu İsraildə hakimiyyətə gəlir. Netanyahu'nun Azərbaycanla əvvəlki münasibətləri bəlli. Belə bir fonda İran nə səsləndirirsə, nə göstərirsə, bu göstəriş üçündür. Real addımların atılması sırf müharibə istiqamətindədir. Nə Ərəbistan yarımadasında mümkün deyil. Daha əvvəl ABŞ deyib, biz müttəfiqlərimizi qoruyacaq, bu Səudiyyə və s. məsələsinə aid idi. Azərbaycan məsələsində də baxın, İranın sərhədlərində kim var? Oradan Pakistan var, Türkiyə var, Azərbaycan var, bu tərəfdən Xəzər dənizi var. Hər tərəfində türklərlə və yaxud da türklərlə ən sıx əlaqədə olan ölkələrlə bir də Əfqanistan var. Əfqanistana da Türkiyə, Pakistan təsirini hamı bilir. Belə olan halda sərhədlərində hamısı mən İranın qarşı olan bir vəziyyətdə İranın durub Azərbaycana qarşı real fəaliyyətlərə keçməsi mümkün deyil. Hazır ki vəziyyətdə heç mümkün deyil. İkinci bir məsələ İranın bəlli bir raket potensialı var. İstənilən halda bu ölkənin ölçüsü, miqyası, amma tərəfdaş baxımından müharibəni başlamaqdan ötürü bir neçə tərəfdaşın, əməkdaşın, strateji müttəfiqin belə deyək, xeyir duasını almaq lazımdır. İndiki müasir müharibələri heç kim tək başına apara bilmir. Birindən silah alırsan, birindən dəstək alırsan, birindən resurs götürürsən, birindən ən azı siyasi dəstək alırsan, təşkilatlar və s. dəstək verməlidir. İrana kim verəcək o dəstəyi? Dünyada bir ölkə tapın ki, hətta Rusiya daxil, bugün onun ən yaxını Rusiyadır. Rusiya ona belə dəstək verməz Azərbaycana qarşı. Rusiyanın özünə dəstək verməz. Bəli, bəli. Rusiya verdiyi puaları bugün Ukraynada məsələn mühazir puasının istifadəsini görmüşəm mən. İran Rusiya vermişdi, Rusiya qaldırdı haviyə, Ukrayna onu endirdi, indi öz istifadə edir. Bədbəxtçiliyə baxın. Şahid puaları verdilər. İki partiyə də 600 ədədə artıq çatdırılıb ora. Amma misal 1000-ə qədər olacaq. İstənilən tələb o qədərdir. Amma onlar da yenə də Rusiyaya heç nə vermədi. Rusiya bugün öz silahlarının da belə deyək, deməyək ki, bitdi. Amma kifayət qədər aşınma var. İstifadə, istismar sayı kifayət qədər yüksəkdir. Amma İran puallarının yarıdan çoxu ya vurulub, ya endirilib, ya qəzaya uğrayıb. İkinci bir məsələ, tətbiq məsələlərinə baxaq. Əsas tətbiq məsələləridir. İran silahlarının Ukraynada tətbiqi nəyi göstərir? Biz bu təlimləri də izlədik. Siyavuş Məmin sözü olmasın, 30 cm suyun üzərində bir panton most atdılar. Most suyun üzərində qaldı. O qədər dayaz bir yeridir. İran ərazisindən keçən bir qol. Hə, İranın bəlli bir potensialı var, amma İran Azərbaycana qarşı fəaliyyətə başlayarsa, o yerli azərbaycanlıların reaksiyasını nəzər almalıdır. Biz daha bu təlimlərdə o qədər də olmadı, amma əvvəlki təlimlərdən İran ordusunun zabit, gizir, əskərləri və s. Azərbaycana verdiyi dəstək videolarını xatırlayırıq. Bu dəfə necəsə onun qarşısını aldılar bir miqdar. Amma hər bir halda İranın potensialı göründüyü qədər deyil. Bir raket buraxırlar, Photoshopla onu eləyirlər 9 dənə, yayımlayırlar, ondan sonra ABŞ Sputnik görüntülərin qoyur ki, orada raket dayanan raket qurğusu bir dənədir. Bəli, aydın. Yəni, real deyil hələ ki.